Bugünkü qonaqlarım öz hüquqlarını çox gözəl bilən qətiyyətli qadınlardır. Bilirəm ki, hüquqlarımı özüm bilərəkdən tapdalayıram, bəli. Ki, çox problemlər olub, çox kənardan müdaxilə edənlər olub, yəni ailəyə. Mən özüm qaynan olsam da, mən qaynanalıq eləmirəm. Onca mənim həyatımda müdaxilə edənlər olub yəni həyatımda. Hər hansı qadın iləri gelirsə, orada mütləq şəkildə onun ailəsindən olan bir kişinin onu müşahidə etməsi vacibdir və belə qəbul olunur.